Salam dəyərli abituriyentlər, mən Bəhruz müəllim. Bugün sizə OTK 9-cu sinif üçün buraxılış imtahanının riyaziyyat fənni üzrə sualların izahını verəcəm. 31-ci sualda bildirir ki, iki düz xəttin kəsişməsindən alınan bucaqlar biri digərindən 2.6 dəfə böyükdür. İki kəskin düz xəttlər çəkirik. Kiçik bucağı x götürsək, biri digərindən 2.6 dəfə böyükdür. Bu digər bucaqda 2.6 x götürərik. Biz bilirik ki, bucaqlar qonşu olduğuna görə 2.6x üstəgəl x bərabər 180 dərəcə olacaq. Buradan 3.6x bərabər 180 dərəcə, x də bərabər 180-i 3.6-ya böləndə 50 dərəcə alırıq. Böyük bucağı istər, kiçik bucaq 50 dərəcə olarsa, böyük bucaq olacaq 130 dərəcə. 180-dan 50-ni çıxırıq, 130 dərəcə olur. 32-ci sualda baxıram ki, A çıxılsın B, B çıxılsın A. Burada biz A çıxılsın B-ni olduğu kimi saxlayaq. Burada B çıxılsın A-nı A çıxılsın B kimi yazdıqda mənfiyə də müsbət olur. N A çıxılsın B şəklində alınır. Buradan da ortaq A çıxılsın B çıxır. Digər tərəfdə də M üstəgəl N. Deməli, M üstəgəl N A çıxılsın B. C variantı. Gələk 33-cü suala. 33-cü sualda bildirir ki, N natural ədədi üçün əbub 1, 3, əbub 3, 5, əbub 5, 7. Baxıram ki, 1, 3, 3, 5, 5, 7 və 2n-1-dən 2n plus 1 verir. Bunlar ardıcıl tək natural ədədlərdir. Ardıcıl tək natural ədədlərin də əbubu hər zaman 1-ə bərabərdir. Bunları nə qədər bir-birinə vursaq, 1 alınacaq. Keçək növbəti suala. Üçərlinin ən kiçik qiymətini istəyir. Burada 2-ni mötərizə xaricinə çıxarırıq. A kvadrat çıxılsın 4A. Müxtəsər vurma düsturu almaq üçün buna 4 əlavə edib 4 çıxaram. Üstəgəl 11 bərabər. Buradan 2 vurulsun. A çıxılsın 2-nin kvadratını alıram. Mənfi 4-ü 2-yə vurduqda mənfi 8. 11-dən də 8-i çıxdıqda 3 qalır. Burada ən kiçik qiymət kvadratın 0 olur. Elə ən kiçik qiymət olur ifadənin ən kiçik qiyməti 3 qiymətində. 35-də bildirir ki, alfa ilə betanın cəmi 90 dərəcədir. Buradan belə çıxır ki, bu düz bucaqlı 3 bucaqdır. Burada C təpə nöqtəsinin AB tərəfinə çəkilən medianı istəyir. Biz bilirik ki, əgər hipotenuz 6-dırsa, median onun yarısına bərabərdir. Deməli, median 3 olacaq. Ən kiçik sadə ədədin əksini tapın. Ən kiçik sadə ədəd bilirəm ki, 2-dir. 2-nin əksi -2 olacaq. Keçək. Bildirir ki, çevrədə bir çevrə çəkək. 50 dərəcəli qövsə uyğun daxilə çəkilmiş bucağı çəkin. Deməli, biz bilirdik ki, mərkəzi bucaq, əgər bu qövs 50 dərəcədirsə, bilirik mərkəzi bucaq da qövsə bərabərdir. Daxilə çəkilmiş bucaq isə həm həmin uyğun qövsün, həm də mərkəzi bucağın yarısıdır. Deməli, 50-nin yarısı olacaq 25 dərəcə. Keçək 38-ci suala. 38-də bildirir ki, düzbucaqlı üçbucağın əvvəlcə düzbucaqlı üçbucaq çəkək. Böyük kateti 4 kök altda 3-dür. Bunu böyük katet götürək 4 kök altda 3. Bucaqlardan biri 60 dərəcədir. Bu 90-dırsa, biri 60, digəri 30 olacaq. Böyük katet budursa bilirəm, böyük tərəf qarşısında böyük bucaq durur. Deməli, 60 dərəcə budur, 30 dərəcə bu olur. Biz demişdik ki, 60 dərəcəli bucaq qarşısında katet, 30 dərəcəli bucaq qarşısındakı katetin kökdə 3 müsüdür. Deməli, 30 dərəcə qarşısındakı katet 4 olur. Kökdə 3 müsü 4 kök altda 3 olsun. 30 dərəcəli bucağın qarşısındakı katetdə hipotenuzun yarısına bərabərdir. Hipotenuzu soruşur. Cavab olur 8. 1 metrinin qiyməti 4 manat olan 48 metr parçanın 12'də 7 hissəsi satıldıqdan sonra neçə manatlıq parça qaldı? İndi belə deyək, ilk növbədə 4 manatdır 1 metri, 48 metr. 48-i 4-ə vurub neçə manat olduğunu tapaq. 48-i vurduqda 4-ə edir 160, 192 manat pul xərcləmişim. İndi bildirir ki, bunun 12'də 7-sini satdım. 12'də 7-sini satmışamsa, nə qədər qalıb? 12-də 5-i qalıb. Neçə manatlıq parça qaldı? 192 manatın 12-də 5-in
tapaq. Bununla bu ixtisar gedir. Deməli düşür 1 dəfə 7, 6, 16-nı da 5-ə vuranda 80. Deməli 80 manatlıq parça qaldı. Keçək növbəti suala. Bildirir ki, ABC bir-birindən fərqli natural ədədlərdir. Deməli burada baxıram ki, yazılıb A çıxılsın 2, vurulsun A üstə B üstə C bərabər 11. 11 sadə ədəd olduğuna görə bunu ancaq 11 vurulsun 1 şəklində yaza bilərəm. Və bu cəmin, fərqin A çıxılsın 2-nin 1-ə, A üstəgəl B üstəgəl C-nin 11-ə bərabər olduğunu müəyyən edirəm. Buradan A bərabər 3 alınır. Burada A 3 isə B ilə C-nin cəmi də bərabər olur 8-ə. Bizə bildirir ki, B ilə C-nin cəmini böl 3 ilə A-nın 1-in cəmini, yəni 4. Cavab olur 2. Mənfi 2-nin kvadratı edir müsbət 4. Mənfi 3-ün kubu mənfi 27 çıxılsın 27. Mənfi qalır 4-ün kubu da 64. 80, 91, mənfi 91 üstə 4, mənfi 87 olacaq. Keçək növbəti suala. 42-ci sual. Bizə bildirir ki, üçünün də kəsişməsini istəyir. A kəsişmə B kəsişməsi C. Baxıram, 1 A-da var, bunlarda yoxdur, ola bilməz. 2 A-la B-də var, yoxdur. 6. Baxıram, hər birində yoxdur. 7. Baxıram, hər üçündə var. Deməli, 7 aid olur bura. Sonra gəlirəm, 8 baxıram, yoxdur. 9 baxıram, hər üçündə var. 12 baxıram, hər üçündə var. Deməli, hər üçünün kəsişməsidir. İndi 7 üstə gəl, 9 üstə gəl, 12. Bərabər 28 olacaq. Cavab 28. Keçək növbəti suala. Mənfi 3 onda 6-dan modul çıxır 3 onda 6. Vurulsun. 7 onda 2-dən çıxır 7 onda 2 müsbət. 5 onda 4. Hamısı müsbət çıxır moduldan. 1 onda 2. 3 onda 6 ilə 1 onda 5 tam onda 4-ü 1 onda 8 ilə ixtisar apardıqda surətdə 2 məxrəcdə 3 düşür. Bu da 1 onda 2-nin özü ilə gedir. 6 düşür, 1 düşür. 2 6-nın 12, 12-ni 3-ə böləndə 4 olacaq. Müsbət ədədin 80%, müsbət bir ədəd götürəm. Onun 80% bu ədədin 0,16 hissəsindən neçə dəfə böyükdür? Müsbət bir ədədin 80% olur 0,8x. Bunun 0,6 hissəsi isə olur 0,16x. Neçə dəfə böyükdür? Bunu buna böldükdə 0,8-i x-i 0,16 x-a böldükdə düşəcək 5 dəfə. Deməli 5 dəfə böyükdür. Sonra gələk növbəti suala. Görək növbəti sualda nə deyir? Növbəti sualda bildirir ki, deməli biraz aşağı gələk. 3A üstəgəl bu ifadəni verib. Deməli, bu olur 3A üstəgəl 3B üstəgəl 6. Buradan 3 mötərizə xaricinə çıxdıqda A üstəgəl B üstəgəl 6 qalır. A üstəgəl B 4-dür. Yazıram 3 vur 4 üstəgəl 6 bərabər 12, 18 olacaq. Cavab olur 18. Sonra gələk növbəti suala. Deməli, 1-5 aralığındadır. Burada x-in aldığı qiymətlər olacaq 2, 3, 4. Və bildirir ki, tam götürsək. Burada bildirir ki, x üstəgəl 3 üstəgəl x çıxılsın 6. İndi baxıram, x çıxılsın 6. X-in yerinə hansı qiyməti qoysam mənfi çıxacaq. Ona görə bu modul x üstəgəl 3 üstəgəl 3. Bu x çıxılsın 6 mötərizənin xaricinə mənfi olduğuna görə 6 çıxılsın x kimi çıxır. Üstəgəl 6 çıxılsın x olacaq. Burada modul işarə. Biz belə deyək də, bu formada elə. Bu modul ümumiyə aiddir. Bax, bu ümumi ifadəyə aiddir. Çaşdırmaq üçün elə onu yəqin ki, yerləşdiriblər. Bunlar gedəcək, qalacaq modulda 9 bərabər 9. Cavab olur 9. Əgər bu da ayrı modulda olsaydı, bunu da yenə olduğu kimi çıxacaqdıq. Yenə cavab 9 qalacaqdı. Cavab olur 9. Növbəti suala baxaq.
Bildirir ki 27'nin kubu. 27'nin kubunu yazaram. 3'ün kubunun kubu. 3'ün kubunun kubu. Vurulsun. 8'i de yazaram. 2'nin kubunun üstü. 10. 6 üstü 8'i yazaram. 2 üstü 8 vurulsun. 3 üstü 8. 16 üstü 5'i de yazaram. 2'nin üstü 4'ün üstü 5. Beraber 3 üstü 9 vurulsun. 2 üstü 3 10'un 30. 2 üstü 30. Burada da olur 2 üstü 8, 2 üstü 20. 2 üstü 28 vurulsun 3 üstü 8. Bununla bu gedir. Yuxarıda qalır 3. Burada da qalır 2'nin kvadratı. 3 vurulsun 4 bərabər 12. Aşağıya baxıram. Deyir 3 tam 3-də 2 A üstü 5, 5 üstü 9 bir hədisinin dərəcəsi əmsalına neçə dəfə böyükdür? Dərəcəsi baxıram ki 5 üstə 9 14-dür. Əmsalına neçə dəfə böyükdür? Bölürəm 3-də 2-yə. 14 vurulsun 2-də 3 olur. Bu da edir 21. Deməli cavab olur 21. Keçək növbəti suala. Bildirir ki, ABC natural ədədlər üçün A bölü B bərabər 2 bölünsün 5. Deməli, buradan A bölü B bərabər 2 bölünsün 5-dirsə, buradan 5A bərabər 2B, A bərabər 2K, B bərabər 5K alırım. Sonra baxıram, növbətidə B böl C bərabər 1 böl 4-dürsə, buradan 4B bərabər C alıram. Burada C bərabər olur 4K'ya, B də bərabər olur K'ya. B 5K'dır. Bunu 5K'ya gətirmək üçün 5'ə vururamsa, bunu da 5'ə vururam. Burada 20K olur. Məndən 3'ünün cəmindən kiçik qiymətini istəyir. Deməli olacaq. A-nı tapdım 2, B-ni tapdım 5, C-ni də tapdım 20 şəklində. Olacaq 27. Ümid edirəm ki, misalın həlli doğru oldu. Sonra gələk. 50-ci sualda bildirir ki, konqruent vətərlər verilir. Deməli, buradan bilirəm ki, və bildirir ki, AMB qövsünün uzunluğu bərabərdir CD vətərinə konqruentdir. AMB. Deməli, AMB qövsünün uzunluğu A, CND qövsünün uzunluğu B olarsa, bu ifadənin cəmini istər. Buradan bu qövslərin də bir-birinə bərabər olduğunu bilirəm. Yəni, buradan bilirəm ki, əgər AB-yə bərabərdir. İndi burada bunları A kimi, elə bil belə deyək də, AMB-ni A kimi götürüb. Bunda B kimi. Deməli, bunlar bir-birinə bərabər olduğunu bildikdən sonra müəyyən edirəm ki, A bərabərdir B-dirsə 2A üstə gəl 3B-nin yerinə A yazıram. Aşağıda da 3A yazıram. Çıx 2A bərabər 5A bölünsün A. O da bərabər 5 olacaq. Ümid edirəm ki, bura qədər hesablama səhvinə yol verməmiş. İndi davam eləyək. Deməli, burada bildirir ki, 7 böl kök altda 7, üstə gəl 8 böl kök altda 8, vurulsun 4 çıx kök altda 14 yazılıb. İndi bunu bizə A verib, 3 kök altda 2A-nı istədiyini bildirir. İlk növbədə biz burada necə yaza bilərik? Biz burada bunu irrasionallıqdan azad eləsək, belə deyək də 7 böl kök altda 7-ni irrasionallıqdan azad eləmək üçün kök altda 7-yə vurarıq. Vur kök altda 7. Burada 7'lər alınar ki 7 kök altda 7 bölünsün 7. 7'lər ixtisarcıda kök altda 7 qalar. Burada da birbaşa baxıram ki, elə bunu da yazaq. 8 böl kök altda 8 yenə irrasionallıqdan azad edərik. Kök altda 8. Burada alınar 8 kök altda 8 böl 8. 8'lər ixtisar getdikdə kök altda 8 qalacaq. İndi kök altda 8 burada da kök altda 7 qaldı uşaqlar. Ya diqqət istəyirəm. İndi burada mən gəlirəm. Yazıram ki, bunu necə? 8-də bilirəm də 2 kök altda 2-dir. 2 kök altda 2 şəklində yaza bilərəm.
İndi burada nəyə baxaq? Burada görürük ki, yazılıb kök altda 7. Kök altda görüm düz tapdım, bəli düz tapdım. Kök altda 7 çıx 2 kök altda 2-ni vururuq 4 çıx. Bunu da müxtəsər vurma düsturu kimi yaza bilərik. Aşağıdan yazaq. 4 çıxılsın kök altda 14-ü yaza bilərəm ki, baxaq, bunu deməli yaza bilərəm. 4 çıxılsın kök altda 14-ü müxtəsər vurma yazmaq olmur. Elə bunu bu formada davam eləyək. Formada davam eləyək. Deməli, bildirir ki, bunu vuraq kök altda 14-ə. Bərabər olacaq A-ya. İndi 4 kök altda 7. 4 kök altda 7. Çıxılsın. 14-ü 7-yə vuranda kök altda 98-dir. Kök altda 98. Çıxılsın. 2 kök altda 2-ni 4-ə vuranda 8 kök altda 2-dir. Bunu da buna vurduqda edir. Kök altda 8, kök altda 112. Kök altda 112 üstə gəl. Kök altda 112 bərabər A olacaq. Bu bərabər A olsa, mən bilirəm ki, bu 4 kök altda 7 olduğu kimi saxladım. Bu 49 vur 2 kimi yazanda 7 kök altda 2 olur. Çıxılsın. Bu da 8 kök altda 2-dir. 112-ni necə yazmaq olar? 112-ni də yazmaq olar. 16 vur 7 kimi. Üstə gəl. 16 vur 7 kimi yazanda o da 16-dan 4 çıxır. 4 kök altda 7 qalır. Bərabərdir A-ya. Həlli davam eləyək yuxarıdan. Deməli, burada görürəm ki, 4 kök altda 7, 4 kök altda 7. İşarə səhvinə yol verməmişəm. Deməli, baxaq müsbət, müsbət, mənfi, mənfi. 98 də mənfidir. 8, 4 kök altda. Deməli, belə deyək. Bu 2, 4, 4 kök altda 8. 4 kök altda 8, 16, 128. Yəni, inanıram ki, hesablama səhvinə yol verməmişik. İndi həll prosesi alınır, alınmasa yenə baxarıq. Buradan 8 kök altda 7 çıxılsın 15 kök altda 2 alınır. Bərabər A-ya. Burada nəsə yanlışlığa yol verdik. Yəni təkrar baxaq. Deməli bunu kök altı 7, kök altı 7, 7, 7-lər ixtisar getdi kök altda 7. Burada 8-lər getdi kök altda 8, 12 kök altda 2 kimi yazdıq. Burada uşaqlar üstə gəldi. Və burada diqqət istəyirləmişik. Burada üstə gəldi. Bunu da vurduqda deməli bu 4 kök altda 7 çıxılsın. Kök altda 98. Burada problem yoxdur. Burada artıq üstə gəl, üstə gəl. 8, 4 kök altda 8, 16. Burada artıq bu üstəgəl edir. Bu hissəni silək. Yəni, bu hissəni silək. Yenidən həllə davam eləyək. Burada yuxarıda bunu həllin sərgəli şəkildə həll edək. Deməli, burada görürəm ki, burada bunu bildirim. Kök altda 7-ni, kök altda 7-ni 4-ə vurduqda olur 4 kök altda 7. Biraz diqqətli həll edək bu dəfə. Çıxılsın. Kök altda 14-ü kök altda 17-yə vurduqda alınır kök altda 98. O da eləyir 7 kök altda 2 şəklində. Onu 49 vur 2 kimi yazırıq. Sonra gəlirəm. 2 kök altda 2-ni 4-ə vurduqda edir 8 kök altda 2. Çıxılsın 8 kök altda 2. 2 kök altda 2-ni kök altda 14-ə vurduqda edir. Belə deyək. 4, 8, 112. 112-ni də dedik 16 vur 7 kimi yazanda olur. Çıxılsın 4 kök altda 7. Bərabər A-ya. Burada 4 kök altda 7-lər getdikdə A-nı alırammı? Mənfi 15 kök altda 2. İndi məndən 3 kök altda
2 A-nı istər. Yəni vurulsun -15 kök altda 2. O da bərabər. 3-ü 15-ə vurduqda -45. Kök altda 2-ni kök altda 2-ə vurduqda 2. O da edir -90. Cavab olacaq -90. Ümid edirəm ki, bu dəfə hesablama yanlışlığına yol vermədi. Keçək növbəti suala. Uzunluğu 5 pi santimetr olan çevrənin xaricində olan A nöqtəsindən çevrənin mərkəzinə qədər 6,5 santimetr olarsa, 5 sm çevrənin xaricində olan A nöqtəsi çevrənin mərkəzinə qədər A nöqtəsi çevrə çəkili toxunanın uzunluğunu tapın. Burada bizdə deməli verir ki, müəyyən fərz edək bu bir çevrədir. Çevrənin mərkəzi A nöqtə çevrənin mərkəzinə qədər məsafə. Müəyyən bir A nöqtəsidir fərz edək. Bu A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə budur. Uzunluğu 5 pi santimetrdirsə, deməli burada belə deyək də bu AO bərabər olur 6,5. İndi buradan da mən bilirəm ki, 2 pi yer, uzunluq 2 pi yerdir. Bərabər. Mən radiusu tapmağa çalışıram da. 5 pi olarsa, buradan radiusu tapıram ki, pilər gedir. 5-i də 2-yə böldükdə 2,5 tapmaq olur. Tapmaq olur. İndi toxunanın tənliyindən istifadə edəcəm burada. Toxunanın tənliyinə görə mən əgər toxunanın uzunluğunu tapmaq istəyirəmsə, burada məsələn müəyyən bir toxunan keçir. Uzunluğunu tapmaq istəyirəmsə, nə edirəm? Deməli, həmin məsafənin kvadratından AO-nun kvadratından çıxıram radiusun kvadratını. Bərabər AO-nun kvadratı olur 6,5. 6,5-in kvadratı 42, 25 edir. 42, 25. Çıxılsın radiusda 2,5. 2,5-in kvadratı da 625. 6-dan bizə 25 edir. Bərabər. Bundan buna çıxdıqda qalır kök altda 36. O da bərabər 6-ya. Ümid edirəm ki, burada hesablama yanlışlığına yol vermədim. Keçək növbəti sualımıza. Növbəti sualda görək nə bildirir. Növbəti sualda bildirir ki, deməli, verilib bunlar. Deməli, AOB bunların verib ki, nisbətləri AOB-nin 5, AOB 5, yəni bu olsun 5x, BOS uyğun olaraq BOS 4x, digəri də olacaq 6x. Bu 360 dərəcə olduğuna görə 5x üstə 4x üstə 6x bərabər olacaq nəyə? Bərabər olacaq 360-a. Buradan 9, 15x-in 360-a bərabər olduğunu tapdıqdan sonra tapıram ki, x bərabər 15, 2-nin 36, 24 dərəcə. X 24 dərəcədir. İndi Bilus da bizə deyir, B ona o konqurentdir. Deməli, bu bucaqla bu bucaq bərabərdir. Bu 4x olduqda 4-ü 24-də 4x-i tapıram. 4 vurur 24 bərabər olur 96 dərəcə. Üçbucağa görə mən bunları alfa götürsəm, olur alfa üstəgəl 96 bərabər 180. 2 alfa bərabər 180-dan 96 çıxdıqda 84. Alfanı 42 tapıram. Məndən də CB 10-u soruşur, olur 42 dərəcə. Keçək növbəti məsələyə. Növbəti məsələdə bildirir ki, iki ədəddən biri digərindən 3 dəfə böyükdür. Deməli, bu iki ədəddən birini x götürdükdə, digərində götür 3 dəfə böyükdür. 3x şəklində. Sonra bildirir ki, kiçik ədədin yarısı ilə kiçik ədədin yarısı. Məsələn, kiçik ədədin yarısını götürək, x bölünsün 2. Bu böyük ədədin 2 mislinin cəmi. Böyük ədədin 2 mislinin cəmi, yəni 3x-in 2 misli 6x cəmi bərabərdir nəyə? A-ya. Burada kiçik ədədi A ilə ifadə edin. Yəni bizdən x istəyir buradan. Buradan da misalın həllinə davam edək yuxarıdan. Deməli bizdə alınır necə? X bölünsün 2 üstəgəl 6x bərabər A-ya. Buradan da 2 məxrəcdə qaldıqda bura vurduqda 2, 12x, 12x üstəgəl x, 13x bərabər A olur. X də bərabər olur 2A. 13x bərabər 2A-ya, 13x bərabər 2A-ya. Bizdən A-nın ifadə eləməyimizi soruşur. A da bərabər olur ki,
Daha doğrusu kiçik ədəd ailə. Bizdən x-i ailə ifadə eləməyimizi istəyir. O səbəbdən x-i tapaq. A-nı tapmağa ehtiyac yoxdur. X-i də tapanda x də bərabər olur 13-də 2 a-ya. X-i A-la, kiçik ədədimizi A-la ifadə eləməyimizi istəyirdi. Cavab olur 13-də 2 a. Sonuncu sualımızın izahına baxaq. Deyir, mətbəədə 3 gün ərzində 1200 kitab çap edildi. Deməli, ümumi 1200 kitab çap edildi. Kitab sayı budur. Birinci gün 30%. 30% 0,3 qıstırma. 0,3-dən 1200-ə vuranda 360 kitab. Sonra bildirir. İkinci gün ilk gündəkindən 100 kitab artıq. 360 üstə gəlir 100 kitab. Belədir 460 kitab. Üçüncü gün nə qədər kitab çap edildi? Deməli biz indi üçüncü günü tapmaq üçün 1200-dən çıxırıq birinci gündən ikinci günün cəmi 460-ı. Bərabər edir 1200 çıxılsın 700, 820. O da bərabər 1200-dən 820 çıxdıqda qalır 380 kitab çap edildi. Bu gün sizə OTK 9-cu siniflər üçün buraxılış imtahanına uyğun riyaziyyat fənni üzrə test tapşırıqlarının izahını verdim. Ümid edirəm ki, sizə köməkliyim dəydi. Dəstək olmaq üçün kanala abunə olub, videonu bəyənib, şərh bildirə yaza bilərsiniz. Çox sağ olun, imtahanda uğurlar hər birinizə.